Azərbaycan bu gün kiçik məmləkətdir. Hətta kiçik millət də deyirlər bizə. Şah İsmayıl Hətayi dövründə Azərbaycan olub 2 milyon 800 min kvadrat kilometr. İndi 2 milyon yoxdur, 800 min də yoxdur. Bu Azərbaycanın vurdu sayəsi 86.7 min kvadrat kilometr. Yəni Azərbaycan 30 dəfə kiçildirib. Azərbaycan deyirlər 2 yerə parçalanıb, yox. Azərbaycan 200 yerə parçalanıb.